belə bax, nənə nə incidirsən? Gəl saç söz saraldırsan. Gəl. Yo, nənəyə xoşdur. İncitdirəm. Saçımı saraldanda əsəbləşmişdin? Artıq nənə hər şeylə barışıb da. Yo, dedim, eşitdim, baxıram mən, görəm qovdu, evdə də qovmuşdu onu. İndi hər şey yaxşıdır. Neçə yaşınız var sizin? 80. Maşallah. 80 yaşında. Nənə, mən eşitdim kimdənsə, kimsə bunu mənə dedi. Bu, siz ki internetə çıxırsınız nəvənizlə bir yerdə, maraqlı söhbətlər edirsiniz öz həyatınızdan. Deyəsən, sizin qohumlarınız bir balaca narazı olublar, qısqanıblar. Nə deyirdilər sizə? Deyirlər, sənin vaxtın deyir indi, 80 yaşım var, evdə otur bir dənə, belə şeylə məşgul olma. Dedim, mənim fikrim qalsın. Mən uşağımla çıxıram da, özgə adamla çıxmıram, mənim balam yanımda da. Evdə oturub çəkirik də, bu harbi çəkirik. Hədə evdə oturmuşsun, onun üstə bu çəkilişlərimiz evdə olur. Evdə oturmuşsun, heç yerə getmirik. Görürsünüz, sizin ulduz olmağınızı... Çağırır, gedirik, ürəyiniz.